Liberman bildirib ki, İranın Suriyada hərbi mövcudluğu üçün heç bir məntiqə əsas yoxdur. Biz dəfələrlə bildirmişik ki, İranın Suriyada öz nüfuzunu artırmasına icazə verməyəcəyik. Bizim üçün fərqi yoxdur ki, İranın Suriyadakı hərbi qüvvələri sərhədlərimizin 40 kilometrliyində olsun və ya 80 kilometrliyində. Biz artıq Suriyanın istənilən yerində İranın hərbi mövcudluğuna qarşı çıxacağıq, deyə İsrailin müdafiə naziri əlavə edib. Qeyd edək ki, son aylar İsrail hava qüvvələrinin Suriyanın T-4 hərbi hava bazasına qarşı raket hücumları nəticəsində onlarla sepahçı həlak olub, İsrail ordusu həmçinin Suriyanın müxtəlif bölgələrində İran hərbi qüvvələrinin 50-yə yaxın bazasını bombardman edərək məhv edib.